Salam, hörmətli izləyicilər. Mən hüquqşünas Seyidzadə, pensiyasının artmaq istəyən şəxslərə və eyni zamanda əyrilik dərəcəsini dəyişmək istəyən şəxslərə, bunun əlavə iş yerində xəsarət alan şəxslərə bəzi məlumatlar çatdırmaq istəyən ki, pensiyasını necə artıra bilərsiniz, əyrilik qrupunu necə dəyişə bilərsiniz və iş yerində xəsarət almışsınızsa ayda nə qədər müavin almalısınız. Əgər kiməsə maraqlıdırsa video sonuna qədər baxsın ki, hər şey aydın olsun. Biri görürsünüz, axıra kimi baxmırlar, yalançığa sonra suallar yaranır. Ona görə baxın, mənim bir izləyicim sual verib ki, mənim anam nikotində problem var, bir tərəfi belə qoyub paraliz işləmir. Bunun əvvəl ikinci qrupu idi, indi birinci qrupu necə almaq var? Ondan yola çıxaraq bu suallara cavab vermək istəyirəm, hörmətli izləyicilər. Amma əvvəlcə bir məlumatı nəzərdə çatdırım. Hörmətli izləyicilər, mən hüquqşünas Seyidzadə, az təminatlı ailələr üçün hüquqi yardım göstərmək üçün yeri açıram. Eyni zamanda əyri dostlarımın əl işlərini satmaq üçün yeri açıram. Mən özümdə əyri olan şəxsən əyri arabasındayam. Ona görə belə bir kampaniya edirəm ki, kimin imkanı nəyə çatırsa etsin və hüquqi məsləhət alsın. Normalda hüquqi məsləhət almanın qiyməti YouTube kanalına abunə olan şəxslər üçün 10 manatdır. Adam var 5 manat ödəyə bilər, adam var 8 manat ödəyə bilər, adam var 10 manat ödəyə bilər. Kimin gücü nəyə çatırsa, hörmətli izləyicilər. Və mənə belə deyəm, hal-hazırda bir 10 min, 12 min pul lazımdır ki, o əşyalarını doğurum, hörmətli izləyicilər. Ona görə dəstəyə ehtiyacı var. Kimin imkanı varsa, dediyim kimi, kanalı bəyənsin, abunə olsun ki, daha çox şəxsin xəbər olsun, hörmətli izləyicilər. Bundan əlavə, onu da qeyd edin ki, istənilən şəxslər qeyd olunan kart nömrəsinə iyanə edə bilər. Və onu da qısaca deyim ki, mən istənilən videonu qısa olaraq şortda qoyuram, tam video YouTube'da baxa bilərsiniz. Orada harada yazılır ki, tam video YouTube'da, həmin videonun adına girin, baxın izaha. Və yəni keçən mövzuya ki, birinci növbədə əyriliyi necə dəyişdirmək olur, əyrilik dərəcəsini. Məsələn, ikinci qrup əyriliyi necə birinci qrup ola bilər. Əgər siz, hörmətli izləyicilər, ikinci qrupsuzsa, 12 ay fasiləsiz evdə müalicə alırsınızsa və ağırlaşma varsa sizə birinci qrup verməsi üçün Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Sosial Reabilitasiya Mərkəzlərinin komissiyasına müraciət edə bilərsiniz. Yəni bir təkrar belə deyək də, hörmətli izləyicilər. Pensiyanın artırma məsələsi odur ki, istənilən halda siz hesab edirsiniz ki, pensiya az deyil. Bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə məktubla ərizə yazın. İmtina gəldikdən sonra məhkəməyə müraciət edin, hörmətli izləyicilər. Və ya işləyirsinizsə, pensiya aldıqdan sonra 6 il keçdikdən sonra təzədən hesaba həyatləyə bilərsiniz. Eyni zamanda onu da qeyd edin ki, hörmətli izləyicilər, 6 il 2 dəfə hesab edə bilərsiniz. Yəni 12 il ərzində nəzərə alın, mütləq qaydada. O ki, xəsarət puluna, əyrilik dərəcəsinə uyğun olaraq, bilirsiniz ki, məsələn, indi hal-hazırda 3-cü qrup əyrilik hesab olunur 31-60%, 2-ci qrup hesab olunur 61-80%, birinci qrup hesab olunur 81-100%. O faizlərə uyğun olaraq minimum əmək haqqı uyğun olaraq həmin faiz hesablanır. Tutaq ki, məsələn, minimum əmək haqqının əgər sizdə nə qədər yazılıbsa, tutaq ki, 31% yazılıbsa, minimum əmək haqqının 31% verəcək. Ya 61% yazılıbsa, 61% verəcək. Nəzərə alın, hörmətli izləyicilər. 100% yazılıbsa, əmək qabiliyyətsiz 100% minimum əmək haqqı qədər şirkət sizə pul ödəməlidir, hörmətli izləyicilər. Əgər şirkət vəq olunubsa, belə öhdəliyi veribsə, başqa şirkətə, onun yerinə başqa şirkətə yaranıbsa, həmin şirkət sizə pul ödəməlidir, hörmətli izləyicilər. Nəzərə alın, yeni yaranan şirkət. Bilirsiniz ki, bir çox işlərdə məhkəməyə müraciət etmə müddəti var. Məsələn, işdən çıxdıqsa, əmək mübahisəsindən bağlı bir ay müddətində müraciət etməlisiniz. Bağışlanma müqaviləsinə bağlı bir il ərzində müraciət etməlisiniz. İşdə yığılan pul, məsələn, əmək haqqı yığılıbsa, məzuniyyət pulu yığılıbsa, onu bir il ərzində tələb edə bilərsiniz, hörmətli izləyicilər. Amma dəymiş xəsarətin pulunun müddəti yoxdur. Yəni, həmin müavinəti almağın müddəti yoxdur. Məhkəməyə müraciət edə bilərsiniz. Eyni zamanda işdə xəsarət almışsınızsa, sizə belə dəymiş ziyanın ödənməsindən bağlı mülki məcəlləyə əsasən iddia qaldıra bilərsiniz. Xəstəxanaya nə qədər xərc çəkmişsinizsə, digər yerə nə qədər xərci çıxırsa, dəymiş ziyanın
ödenmesinden bağlı iddia kaldırabilirsiniz hörmetli izleyici. Nəzərəm. Bundan əlavə bir məsələni qeyd edin hörmetli izleyici. Əgər daxil yoxdur iş vaxtı olub, işdən sonra və yaxud xəsarət almışsınızsa belə hörmetli izleyici, eyni zaman xəstələnmişsinizsə, yəni əmək qabiliyyətinizi müəyyən müddətdə itirmişsinizsə, sizi 6 ay ərzində işdən çıxarda bilməzlər. Nəzərəm, hörmetli izleyici, mütləq qaydada. 6 ay yəni aruz getməlidir. Və 6 aydan sonra sizin əmək qabiliyyətiniz bərpa olunmuşsa, sizə əlvi dərəcəsi verilməlidir. Əlvi dərəcəsinə uyğun olaraq həmin idarə təşkilat harda işləyirsiniz, o Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin ekspert komissiyasına məktub göndərməli, sorğu göndərməlidir ki, sizdə belə bir işçi var, falan iş yeri var, işləyə bilər yoxsa yox. Oradan əmək zəmanəti almalıdır. Əgər oradasa ki, həmin iş yeri ona uyğundur, o halda yəni siz orada işləyə bilərsiniz. Hörmətli icazə, nəzərəm, mütləq qaydada. Əgər yox, uyğundursa, ona uyğun olaraq digər iş yerinə keçirilməlidir həmin idarədə. Hörmətli icazə, nəzərəm.